Ölkəmizin müxtəlif yerlərində məskunlaşan Laçınlılar tarixi doğma günü Laçının azadlığa, öz sahiblərinə qovuşduğu günü yaşayır. Məcburi köçkün adı üzərindən götürülən Laçınlılar artıq azad yurdun sakinləri kimi tarixi qələbəni böyük coşku və sevinclə qeyd edir. Rayonun Minkənd kəndindən olan Məmmədovlar ailəsi də qələbə sevincini böyük coşku ilə qarşılayır. Bu kəndin ziyalılarından olan Varaşıl Məmmədov deyir ki, 27 sentyabrdan başlayaraq dövlətçilik tariximizin ən şərəfli səhifələri yazıldı. Düşmən üzərində qələbə qazanıldı. 44 günlük vətən savaşında ordumuzun hərbi peşəkarlığı, Prezident İlham Əliyevin Azərbaycana qarşı yönələn bütün diplomatik həmlələri yüksək peşəkarlıqla dəf etməsi sayəsində torpaqlarımız düşməndən azad olundu. Vətən həsrətinə qovuşmaq, bu sevinci yaşamaq, bunu sözlə ifadə etmək mümkün deyil. Yalnız bunu sevinç gözyaşları ilə ifadə etmək olar. 44 gün müddətində biz Laçına qovuşduq. Bu bir möcüzədir. Doğrudan möcüzədir. Deyir, torpağa su qatılanda palçıq olur, qan qatılanda vətən olur. Şəhidlərimizin qanının bahasına o torpaqlarımız işğaldan azad oldu. Biz şəhidlərimizə Allahdan rəhmət diləyirik. Şəhid ailələri qarşısında baş əyirik ki, torpağımız üçün, vətənimiz üçün belə övladlar yetişdiriblər. Bəli, bu günləri ordu, xalq, ali baş komandan bir yumruq ətrafında birləşməsi nəticəsində torpaqlarımız işğaldan azad olundu. Varaşıl Məmmədov deyir ki, son 200 ilin tarixini izləsək görərik ki, bu müddət ərzində işğal olunan Azərbaycan torpaqlarının bir qarşı da geri qayıtmayıb. Ancaq nə xoş bizə ki, Ali Başkomandanın qətiyyəti və rəşadətli Azərbaycan ordusu bunu 44 günə həll etdi. 44 gündə 31 xarici dövlətin aparıcı media nümayəndələrinə yersiz və əsassız qərəzli suallarına verdiyi tutarlı cavablar, axşamlar o səbirsizliklə gözləyirdik o cavabları, ürəyimizdən sanki tişan çıxardırdı. Bəli, hər iki cəbhədə, həm siyasi müstəvidə, həm cəbhə bölgəsində aparılan qələbələrin nəticəsində biz bu qələbəyə, torpaqların işğaldan azad olunmasına nail olduq. Ali Başkomandanımızı Allah Taala qorusun. 28 ildən çoxdur ki, yurd üçün o gün olmasın ki, darıxmaya. Ailənin Ağbirçəyə Rübabana deyir ki, Laçın onlar üçün bir dünyadır. Biz o anadan olduğumuz torpaqlara, o büllür bulaqlara, nə bilim o dərələrimiz, meşələrimiz, çaylarımız ki var idi, biz ondan qidalanırdıq, onun havasını udurduq, biz o yerlərə qovuşacaq. Ona görə bizim sevincimizin həddi hüdudu yoxdur. İlk gedəcəyiniz yerə nə oldu? İlk gedəcəyim yer hamımızın rəyimizdə bir arzu olubdur ki, ilk növbədə o erməni daşnaqlarının ayaqları altında qalan ki qəbirlərimiz var, 29 ildə onlar inildir. Biz o qəbirlərimizi ziyarət edəcəyik. Bəli. Biz o şəhid anaları var ki, bizim Qarabağımız uğrunda canlarından keçdilər, qanlarından keçdilər. O şəhidlərin ruhu qarşısında baş əyirəm. O anaların əllərindən öpürəm, gözlərindən öpürəm ki, o cür oğlanlar böyütdülər. Vətənin keşiyində durdu, torpaqlarımızı azad elədi. Qazilərimiz var, ayaqlarını itiriblər, gözlərini itiriblər, qollarını itiriblər bizim torpaqlar uğrunda. Onların da qarşısında baş əyirəm, onlara Allahdan şəfa diləyirəm. Bu evdə əslən Laçın rayonundan olan və o dilbər cürşələri görməyən azyaşlılar da var. Onlar da vətən sevgisini özlərinə məxsus şəkildə ifadə edirlər. Arzum olub ki, Laçının gözəlliklərinin canlı şahidi olum. İnşallah ki, bu yay tətilini mən Laçında keçirəcəm. Müharibə müddəti Ali Başkomandanımızın tweetlərini, çıxışlarını həvəslə, həyəcanla izləyirdim. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Başkomandanımız. Qarabağ Azərbaycandır. Laçında doğulmamışam, amma evimizdə həmişə babam, nənəm mənə Laçın haqqında, Laçın təbiəti haqqında danışıblar. Sevinirəm ki, torpaqlarımız işğaldan azad oldu. İnşallah mən də gedib öz gözlərimlə Laçını görəcəm. Yığılın, ayəllər, baxın doyunca, çiçəklər içində azıb Laçınım. İlləri gül kimi düzərək sapa. Dağların boynundan asıb Laçınım. Bəli, bugün hər kəs iftixar hissi ilə qeyd edə bilər ki, Ali Başkomandanın rəhbərliyi, Müzəffər Azərbaycan ordusunun bu şanlı qələbəsi hərb tarixinin ən layiqli səhifələrindən biridir.